Qazax rayonunun Ağköynək kəndində şəhid Elməddin Nəsibovun şəhadətinin il dönümü ilə bağlı anım mərasimi keçirilib. Elməddin Nəsibov 1983-cü il avqustun 8-də Qazax rayonunun Ağköynək kəndində anadan olub. 2001-2003-cü illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. 2014-cü ildən isə müddətən artıq həqiqi hərbi xidmət qulluqçusu olub. Azərbaycan ordusunun çavuşu olan Elməddin Nəsibov 2020-ci il sentyabrın 27-sində başlanan Vətən müharibəsi zamanı Cəbrayılın və Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Mən buradan millətimə, xalqıma, vətənimə, elimizə, obamıza, bu gözəl igid balalara, görürsünüz hərəsi bir zangabə. Söhbət eləməm, öpürəm amızı uşaqlar. Sizə gözəl nailətlər inşallah mənlə bir yerdə. Oktyabrın 26-sında Füzuli döyüşləri zamanı şəhid olub. Onun nəşi doğulub boya başa çatdığı Qazax rayonunun Ağköynək kənd qəbristanlığında dəfn olunub. Bugün ailə üzvləri və yaxınları onun vətən müharibəsində göstərdiyi qəhrəmanlıqları və şücaətləri ilə fəxr etdiklərini bildiriblər. Bir-birimizə dəstək olmuşuq, qardaş olmuşuq, dost olmuşuq. Döyüşlərdə də elə pastayın hər gün ələqə saxlamışıq. Döyüşdən qabaqda, getməmişdən qabaqda, yəni 2 gün bir yerdə olmuşuq. Heç nə belə, hər gün demək ələqə saxlayırdıq, bir də bir gün zəh gəldi ki, belə şəhid olmuşuq. Hansı döyüşlərdə oldu? Füzuli, ən çox Füzuli olur, Füzulinin Altanlı kəndində. Mən qardaşımla fəxr edirəm, qürur duyuram ki, mənim belə bir igid qəhrəman qardaşım var. Ondan nə qədər danışsaq biz doymarıq. Biz ömür bilalından bir əsrlə keçsə danışsaq gələ biz onu heç vaxt nə unutmuruq, nə onu nə deyə bilərim də, onu nə cür tərifləsən də, nə desən də ona bir layiq oğul idi. O bizim həm atamız idi, həm böyüyümüz idi. Mən Elməddinlə fəxr edirəm. Fəxr edirəm ki, mənim elə bir qardaşım olub. Elməddinlə bir yerdə, bir körpəkdən bir yerdə yekəldik. Yəni, çox güclü, elə uşaqlıqdan güclü olan idi, bayağı olan idi. Yəni, Elməddinlə nə danışsaq, qutarmır, bitmir. Keçsə də Elməddin haqqında danışsam, heç vaxt yorulmaram. Çünki Elməddin fərqli bir qardaş olub, fərqli bir insan olub. Elməddin bizim tək qardaşımız yox, həm ata, ana, dost. Sirdaş, bizə böyük, bizim hamımızı himayəsində saxlayan bir qardaş olub. Mən, hətta anam da, atam da Elməddindən məsləhət alardılar. Elməddin o qədər fərqli bir insan idi ki, yəni onun özünə məxsusluğu var idi. Özünə məxsus gülüşü, özünə məxsus yerişi, özünə məxsus danışığı, davranışı. Yəni onun özünə məxsusluğu ilə çox seçilirdi. Mənim həmişə anam danışardı, mən Elməddindən yaşlı çox istəyəm. Anam həmişə danışardı ki, Elməddin uşaqlıqdan fərqli olur. Qardaşlarım hamısı bir yerdə oynayanda Elməddin sakit, təklikdə oynayarmış. Heç vaxt qarışmazmış bu birisi qardaşlarıma. Sanki onun şəhid olacağını bilirdim, bir daha onunla danışmayacağımı bilirdim deyə hər şey çalışırdım, hər şey haqqında mən ona danışmaq istəyirdim. Sonra deyəsə, biraz açma səsləri gəldi, qardaşım dedi ki, çox danışa bilmirəm, sağ olaşdıq. Səhərsi gün idi, oktyabrın 27-si. Mənim böyük qardaşımın oğlu da şəhid olub, Nəsibov Elmar, o Sumqayıtda yaşayır, Sumqayıt Şəhidlər Xiyabanda dəfn olunub. O da Füzulinin Qaraxanbəyli kəndində şəhid olmuşdu. Biz onun maması, Elmarın mamasından söhbət edirdik, oktyabrın 27-si gün idi. Biz Elmardan danışırdıq. Birdən Elmardan danışarkən, mən sanki bir oxla vurdular ürəyimdən. Mən ürəyim sancdı, yerimdə dik atıldım, dikisindim belə. Elmarın anası dedi, nə oldu? Dedim, ürəyim sancdı, pis oldum. Sanki Elməddin şəhid oldu, Elməddin nəsə oldu. Mən fəxr edirəm Elməddinlə, onun kimi qardaşım olduğuna görə, elə bir qəhrəmanın, elə bir igidin bacısı olduğuma görə mən fəxr edirəm. Mən bacımın oğlunla fəxr edirəm. Neçə ildir, illər boyu, 30 ildə yaxındır ki, topraqlarımız bütün əsarətdə idi, erməni əlində idi. Mən fəxr edirəm ki, mənim bacımın oğlu da bu döyüşdə iştirak elədi qəhrəmancasına və şəhidlik zirvəsinə ucaldı. Bacım da, yeznəm də rəhmətli olubdur.
Ama benim bacımın oğlu bunlara, onlar rəhmətə gedəndən sonra böyüklük eləyibdi. Özümün yaşı az olub, ama böyük kardeş kimi ata əvəzi bu vəzifəni yerinə yetiribdi. İki balası var, cavan yoldaşı var. Dövlətimizdən də Allah razı olsun. Çox qayğı göstərir. Qeyd edək ki, şəhid Elməddin Nəsibovun xatirəsinə Ağköynək kəndində Bulaq Abidə kompleksi inşa edilib. Həmçinin Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Prezident İlham Əliyevin sərəncamına əsasən Elməddin Nəsibov ölümündən sonra vətən uğrunda döyüşdə fərqlənməyə görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Mirqəmər Məsimova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax.